Mən Qaribov Novruz Çingizoğlu, Duranboy rayon sakini, 25 yaşım var. Bu videonu çəkməkdə məqsədim Cənab Ali Başkomandan sizə müraciətimdir. Cənab Ali Başkomandan, mən bəs onu bildirmək istəyirəm ki, sizə mən müharibə iştirakçısıyam. Özüm Tərtər Ağdərə, Suqovşan istiqamətində olmuşam, döyüşlərdə olmuşam. Bundan əlavə aprel döyüşlərinin iştirakçısıyam. Ön xəttə xidmət eləmişəm, aprel döyüşlərində olmuşam, aprel döyüşlərini görmüşəm. Cənab Ali Başkomandan, mən fəvqadə hallara işə düzəlmək üçün bir müraciət elədim, bir məktub yazdım. Bəs məktubumda sizdən xahişim, müraciətim oldu ki, mən işə düzəlmək istəyirəm, işə girmək istəyirəm. Və mənim xahişimi heç cürə yəni, nəzərə almadılar. Bəs bu məktubların da hamısı buradadır, yəni bu qədər məktub yazmışam. Yəni hamısı cavabsız qalıbdı. Mən evin tək övladıyam, atam yox, bacım yox, qardaşım yox, bir xəstə anamdır, bir mənəm. Babamın himayəsində qalıram. Vallahi dolanışıq hər şey çətindir bir dəqiqə. Yəni mən özüm ağrıyıram. Döyüşdən gələndən sonra müalicə elətdirmişəm. Döyüşdən təxris olub gələndən sonra 858 manat maaş aldım. Onun da hamısını tökdüm canıma. Yəni indinin özündə də əlimə keçən pulu, yəni 5 manat, 10 manat harda işləyirəmsə də onu yenə xəstəxanalara ödəyirəm. Bu da mənim oradan aldığım silinkalar. Hələ kağızlarım çoxunu itirmişəm. İndi bilmirəm tapa bilmədim hardadır. Yəni çox xəstəliklə bağlı çox kağızlarım var. Cənab Ali Başkomandan, mən işə düzəlmək üçün məktub versəm də, mən məktubum cavabsız qaldı. Fövqəladə hallardan məktublar gəldi ki, Duranboy ərazisində boş yer yoxdur. Hansı ki, boş yer var idi. Yəni, mən bunu bilirdim, eşitmişdim. Boş yer yoxdur, dedilər. Və ikinci məktubumda dedim ki, Duranboy ərazisi olmasa belə, Azərbaycanın liboy bir yerində, Tərtər, nə bilim, Gəncə, fərq yoxdur da, harada olsa fəvqadə işə düzəlmək istəyirəm, liboy bir qurumunda. Yenə dedilər ki, Coranboyda boş yer yoxdur. Onda belə çıxır ki, bu məktub bəs sizə gəlib çatmayıbdır, fəvqadə hallar nazirinə gedib çatmayıbdır. Buna yəqin ki, burdan kimsə cavab edibdir ona. Evi yox, yəni bu da bir cavabsız qaldı. Allah canlarını sağ eləsin, heç nə olmaz. Yəni buna da bir söz demirəm. Mən 2016-da əsgərlikdən gəlmişəm, 2017-də məşğulluq idarəsindən getdim, işsiz kimi qeydiyyata düşdüm. Və işsiz kimi qeydiyyata düşməyimə baxmayaraq, Coranboy rayonunda Məşğulluq idarəsinə yaxınlaşdım. Orada mən 2017-də yazıldım ki, bəs mən işsizəm, əsgərlikdən gəlmişəm, iş tapa bilmirəm. Dedilər, narahat olmayın, səni işini təmin edəcəyik. Təzən 2019-da bir də getdim. Yəni ona qədər bir neçə dəfə getmişdim. 2019-da getdim, dedilər, sən 2017-də yox, 2018-də yazılıbsan. Bir ildə, indi bilmirəm, para yoxa çıxdı. Təzəndən 2020-də bir də getdim. Dedilər, sən işsiz kimi 2019-da qeydiyyata düşübsən, 2018-də yox. Yəni bilmədim bu nə deməkdir, nə dərəcədə düzdür ya pisdir. Döyüşdən gələndən sonra gördüm ki, mənim işə götürmək fikirləri yoxdur, maldarlığa. Dedilər ki, kim döyüşdə olubsa, döyüşdə iştirak edənləri maldarlığa yazırlar. Bəs tez qabağa salırlar ki, mal heyvan alsın. Yenə də bir xeyir olmadı. İndi bugün, bugünkü gün, bugünkü tarixdə yenə getdim, bəs məşğulluğa yaxınlaşdım ki, bəs mən buraya qeydiyyata düşmüşəm, bəs mən burada mal heyvan növbəsinə durmuşam. Dedilər ki, baxdılar, dedilər ki, hə, sən 2020-ci ildə qeydiyyata düşübsən, bayaq 19 idi, indi oldu 20. Yəni baxmırlar. Duranboy icra hakimiyyətinə yaxınlaşmaq istədiyim, məni kimi qazilər, məni kimi müharibə iştirakçıları maddədir ki, bəs dedim belə bir, deyirlər hara getsən, dedim mən başçımızın qəbuluna getmək istəyirəm. Dedi ki, onu sən göyə getməklə sahənə gün ağlayacaq ki, biz getmək istəyirəm. Dedi ki, onu sən göyə getməklə sahənə gün ağlayacaq ki, biz oradan gəlirik. Bizə deyir ki, məşğulluq nə deyibsə də hər gözlüyün yaxşı olacaq, nə bilim belə olacaq, elə olacaq. Nə bilim pandemiya ilə bağlı qəbul günü yoxdur, görüş günü yoxdur, nə bilim. Yəni belə yola verirlər, çıxıb gəlirik. Gedim maraqlanıram, icra hakimiyyətlərə yaxınlaşıram, deyirlər ki, burada qəbul günü deyil, nə bilim, pandemiyanın, bugünkü gün üçün pandemiyanın olduğuna görə, yəni qəbul günü deyil, görüş günü deyil, nə bilim, veteran müharibə iştirakçılarına, qazilərə, veteranlara da görəm, boyda tanıdıqlarım, bildiklərim, öz döyüş yoldaşlarım var, soruşuram, danışıram, deyir ki, yəni, onsuz da bizə baxırlar ki, güya sağda baxırlar, yəni gedib özümü orada qalandan onsuz da sən danışmaqla, deməklə deyil. Cənab Ali Başkomandan, sizdən artıq dərəcədə xahiş edirəm, mən çox üzr istəyirəm. Burada müharibə iştirakçısı üçün belə bir kart verilibdir. Valla bu kart heç nəyə yaramır. Mən Coranboy rayon balinsasına getdim. Orada bəs mən dedim ki, mən ağrıyıram, burada MRT-yə düşmək istəyirəm, nə bilim, aparatlardan keçmək istəyirəm. Orada bir həkim vardı, adını bilmirəm. Mən həkimlə söhbət edirəm, üzünü divara çevirib, mənə deyir ki, burada elə bir şey yoxdur, bilmirik. Mən deyirəm, döyüş iştirakçısıyam, müharibə iştirakçısıyam, üzünü divara çevirib deyir. Hə, bizdə belə şey yoxdur, nə bilim, baxanmara belə yox, elə yox. Gördüm ki, məni yola verirlər. Bizdə sığorta olduğu üçün çox ehtimal ki, sığortaya görə baş qoşmurlar. Onsuz da Coranboyda hər şey rüşvət baş alıb gedir.
Cənab Ali Baş Komandan, vallahi bununla ailə qarnını doydurmaq olmur. Vallahi bununla, mən bunu bir dəqiqə yesəm, mənim bununla qarnım doyası deyil. Suqovşanın medalı adıma təhsil olunubdur. Suqovşanın medalı var adıma. Hələ ki gəlib çıxmayıbdır. Heç gəlib çıxmağını da istəmirəm. Heç bunu da istəmirəm. Buna mal lazımdır. Onsuz da bu heç nə yaramır. Balinsiyaya getsəm, bunu göstərsən ki, mən müharibə iştirakçısıyam. Daha bir o qalabazqada deyir, gözüm aydın. Yəni bu heç nəyə yaramır. Çox aşırı, bu da mal lazımdır. Medal da mal lazımdır. Heç nə istəmirəm. Axır çıxışım, axır yolum bir dənə o qalıb ki, Cənab Ali Baş Komandan, mənim bu ölkədən deportasiya edin, çıxım gedim başqa dövlətdə, başqa yerdə özümə iş qurum, bir köhnə bir təzə tikili, daha doğrusu bir evim var, ya yarımçıq vəziyyətdə, heç usta çox şeyin usta eləmir, özüm gücüm çatan qədər polnu özü vurmuşam, nə bilim sıvağında fəhləli eləmişəm, daşına köməkli eləmişəm. Yəni bugünkü gün mənim bir Azərbaycan oğlu kimi, bir Azərbaycan vətəndaşı kimi, nə bilim bir Goranboy vətəndaşı kimi bu ölkədə sözüm bir qazi kimi demirəm, müharibə iştirakçısı kimi, bir vətəndaş kimi, əgər mənim sözüm keçmirsə də, ya da mən burada niyə yaşayıram ki, mən bu ölkədə niyə yaşayıram ki? Yəni nə məcburdur ki, mən gedəm kiməsə də, da bir o qalıb yalvaram ki, qurban ol, mənim işlə təmin edin. Nə fövqəladə hallara götürmürlər, nə qaz idarəsi, nə su idarəsi, heç ara baxmırlar. Məşğulluq bir dəfə də olsun çağırmadı ki, komalxozda süpürgəçilik eləyə bilərsən. Yalandan da olsa desin ki, əlim süpürgə tutur, heç bunu deyən olmadı. Mal heyvanlığa yazdırıram, mal heyvanlığa, heyvandarlığa da demirlər ki, hə, narahat olma, bir gün verəcəyik, səhər verəcəyik, nə bilim, nə eləyəcəyik. Cənab Ali Baş Komandan, Goranboy rayon deputatı Anar Məmmədov, heç üzünü görməmişəm, elə eşitmişəm ki, Anar Məmmədov deyilən bir şəxs var ki, Goranboy deputatıdır. Heç bilmirik, o haradadır, nə iş görür, nə çidir, bizim bizə deputat seçilibdir, deputat seçilibdir, Allah canını sağ eləsin, bəs bugünkü gün üçün, bəs bu... Mən demirəm, mən heç qazi, veteran, müharibə iştirakçısını qoyuram bir qalaq. Bir Azərbaycan oğlu kimi, bir Azərbaycan vətəndaşı kimi. Bir tapa bilmirəm ki, bir sözümü deyəm ki, mənim dərdim budur, xahiş edirəm, bəs mənim dərdimə köməkli edin, bəs mənim problemlərim var, evin tək uşağıyam, xəstə anamdır, bəs mən harada işləyim, nə iş görürüm, neyiniyim, bilmirəm. Gedirlər, nə bilim, dağda zadda, nə bilim, o ballı qayda zadda, o istirahat mərkəzi eləyiblər, daha maşallah olsun, bu kalis tutuqlar hamısı ucə istirahat sonrası eləyib oranı. Gedirlər, yeyirlər, içirlər. Amma deputat seçilməyə gələndə, nə bilim, xalq, mən sizin arxanızdayam, narahat olmayın, hər şey yaxşı olar, yeyirlər, içirlər. Amma deputat seçilməyə gələndə, nə bilim, xalq, mən sizin arxanızdayam, narahat olmayın, hər şey yaxşı olacaq. Seçisən, deyirsən ki, şükür Allah, ay Allah, nə yaxşı oldu, milləti, bizi də başa düşən oldu. Füsur, çətini işə girənə qədər. İşə girdi, füsur, heç elə bir belə bir söz deyilməyibdi, belə bir şey olmayıbdı. Cənab Ali Baş Komandan, bir də bir şeyi nəzərinizə çatdırmaq istəyirəm ki, mən iyul ayında cənab generalımız Polad Həşimov şəhid olanda, rəhmətə gedəndə, mən o vaxtları könüllü yazıldım. Bir Azərbaycan oğlu kimi, bir Azərbaycan vətəndaşı kimi, bir öz qeyrətimə, öz vicdanıma sığışdırmadım ki, yəni mənim qardaşlarım münxətdə döyüşür. Mən nətər burada oturum, bu iki daşın arasında, mən gözləyim ki, bizim torpaqlarımız işğaldan azad olacaq. Şükür Allaha, min şükür ki, azad olundu. Bəs bir gün, sabah, yenə nəsə olanda, yenə səfərbərlik olanda, yenə yığın olanda, bəs yenə biz kasımlar, biz yetim, yesirlər, yenə sinəmizi qabağa verəcəyik. Allaha and olsun, elə bir vəziyyət çatıbdır ki, mənim bəlkə də çoxları qınayacaq bu sözümə görə, peşmançılıq hissi yaşayıram mən müharibə getdiyimə görə. Ki, düzdür, qeyrətli analarımız, bazılarımız, qeyrətli qardaşlarımız üçün, torpağımız üçün, millətimiz üçün getməyə dəyər. Valla bu kalestrukullardan ötürü nəinki döyüşə getməyə, heç addım atmağa dəyəmir. Yəni bu çətini bunlar vəzifəyə gələnə kimidir. Nə olar biz yetimi də, biz kasıbları da bir başa düşən olsun. Bir yalandan, hə, bura döyüş iştirakçısı yazıblar, hə, bu döyüş vəssalam, səndən yaxşı oğlan yoxdur, sən müharibə iştirakçısından bir dənə kart verdi Suqovşanın medalı, nə olsun, bununla mən nə qarım, neyim, bu mənim xəstəliyim var, bəs sinir ağrısı, əsəb tapmışam, nervidən bütün günü fikirləşməkdən, əsəb yeməkdən, canımda da can da qalmayıbdır, məktub yazmaqdan, bu boyda məktub var, Allaha and olsun, baxmırlar, heç nəyə baxmırlar, ümumiyyətcə Goranboyda vapşi heç nəyə baxmırlar, indi xahiş edirəm, Cənab Ali Baş Komandan, əgər mənim işimə baxılmayacaqsa da, əgər bir Azərbaycan övladı kimi, bir müharibə iştirakçısı kimi yox, Azərbaycan övladı kimi, bir kasıb oğlan kimi mənim işimə baxılmırsa, mənim bir köməkliyim olunmursa da xahiş edirəm sizdən, mənim ölkədən deportasiya edin. Mən bilim ki, da bu ölkədən mən adlı adama yer yoxdur, mən çıxım gedim başqa dövlətdə öz işimi qurum. Və Cənab Ali Baş Komandan, mənim babamın qardaşı yanı, Goranboy milli qəhrəmanı Maşallah Abdullayev, bir məktub yazdı, özü də şəxsən qol çəkibdir, onu da sübut edə bilərəm, yəni məktubların içindədir, burada qarışıqdır. Yazdı ki, mənim qardaşım nəvəsi Qərbovun oğlu Çingiz oğlu, yəni mən müharibə iştirakçısı, aprel döyüşlərinin iştirakçısı, 2-ci Qarabağ müharibəsi iştirakçısı və öz xahişini bildirmişdi ki, sizə məktub yazdı, bəs o məktubda
bildirmiş için benim kardeşim nəvəsi işe düzelmək istəyir, fəvqəladə hallarda işləmək istəyir, fərqi yoxdur fəvqəladə halların bu evir qurumunda istər xilasiyyətim olsun, istər mülkü müdafiə olsun, pacarın olsun, fərqi yoxdur. Libor qurumunda işləmək istəyir. Və gör işin harasıdır ki, mən bir vətəndaş kimi heç, bir qazi kimi, bir müharibə iştirakçı kimi heç, milli qəhrəmanın sözünə baxan olmadı ki, ona əksinə bir mənə gələn cavab kimi bir cavab gəldi ki, cənab hörmətli maşallah müəllim sizin xahişiniz nəzərə alındı. Coranboy ərazisində, indi bilmirəm məktubardadır, Coranboy ərazisində boş yer yoxdur. Boş yer var, maraqlanırıq. Nə tər ki, hamının hər şeydən xəbəri var. Biz bilirik kim harada işləyir, kim nə iş görür, kim pul verib hara düzəlir, nə iş görür, şükür Allaha bilirik. Prost elə şeylər var ki, adam açıb artmaq istəmir. Prost adam çox şey danışmaq istəmir. Coranboyun milli qəhrəmanı maşallah müəllim Abdullayevin də yəni xahişinə, nəzərinə, nə bilim, bir məktubuna baxılmadı. Yəni deyildi ki, boş yer yoxdur Coranboyda.